Ey güzel adlar sahibi, şanı uca Rəbbimiz, dualarımızla kapına geldik. Ləkəl həmd, sənə həmd sənalar olsun, əntə nuru səməvəti vəl ard, sən göylərin və yerlərin nurusan. Sənin Peyğəmbərinə salavat duaları edirik, xeyir dualar olsun, sənə şükürlər olsun, sən ucasan, kainatın sahibisən, sən əzəmətlisən, qüdrətlisən. Sənə çoxlu həmd sənalar olsun, ey əzəmətli ərşin sahibi, ya Səməd, bütün kainat sənə möhtacdır, sən isə heç nəyə möhtac deyilsən, biz sənin aciz bəndələrinik, rəhmətinə möhtacıq. Möhtac olduğumu dərk edərək sənə dualar edirik, kömək etməyə qadir olan sənsən. Bu aciz bəndələrinə rəhmət qapılarını aç, ey əzəmət sahibi, ey göylərin və yerlərin nuru, ya Latif, sən bəndələrinə qaç çox lütufkarsan. Sən çətin işləri belə bütün incəlikləri ilə bilənsən və asanlaşdıransan. Çünki sən lütufkarsan, bu gözəl ad sahibisən. Bu mübarək gündə etdiyimiz bütün dualarımızı qəbul elə, bizlərdən lütfünü əsirgəmə, bizə olan nemətlərini artır, bizlərə xeyirxah işlər sahib olmağı nəsib elə. Ya Latif, səndən hidayət, qorxu, iffətli və zəngin olmağımızı diləyirik. Ya Latif, bələnin, bəlanın məşəkkətindən, bədbəxtliyə düçar olmaqdan, biz qəza və qədərdən və düşmənlərin bədxahlığından sənə sığınırıq. Sən bizi haqq yoluna yönət və bizim səhvlərimizi düzəlt. Səndən hidayət və düzgünlük istəyirik. Sənin mərhəmətin diləyirik. Bir göz qırpımına belə bizi öz ixtiyarımıza buraxma və bütün işlərimizi səhmana sal. Bütün işlərdə aqibətimizi yaxşılaşdır. Dünya rüsvayçılığından və axirət əzabından bizləri qoru. Ya Latif. Məhəmməd Peyğəmbərin s.ə.v-in səndən istədiklərini səndən istəyir, sığındığı şərlərdən isə sənə sığınırıq. Kömək istənilməyə layiq olan sənsən, bəndələrinə zamin olan yalnız qüdrət sahibi sənsən. Dünyada və axirədə səndən bağışlanma və sağlamlıq diləyirik. Dinimizin, dünyamızın, ailəmizin, malımız haqda səndən bağışlanma və sağlamlıq diləyirik. Qüsurlarımızı gizlət və qorxduğumuz şeylərdən bizi qoru, bizi öndən, arxadan, sağdan, soldan qoru. Bizə nurunu ver. Həqiqətdən, həqiqətən, narahçılıqdan və kədərdən, acizlikdən, tənbəllikdən, xəsislikdən, qorxaqlıqdan, borc yükü qalmaqdan sənə sığınırıq. Günahlarımızın hamısını, kiçiyini və böyünü, ilkinini və sonuncusunu, gizli və aşkarda olanları sən bağışla. Səndən mərhəmmətə layiq olan əməllər sahibi olmağımızı, məğfirət qapılarının açılmasını, hər bir günahdan uzaq olmağı, hər bir xeyirxah işdən pay əldə etməyi istəyirik. Cənnətinə nail olmaq istəyirik. Ya Səməd, yenə qapına gəldik. Bəndənə ruzu və mərhəmət qapılarını açan sənsən, çətin işləri açan sənsən, haqqı görmələri üçün qəlblərini və gözlərini açan sənsən, sıxıntı və darlıqdan sonra könülləri açıb sevinc verən sənsən. Bu gözəl günlərdə etdiyimiz bütün dualarımızı qəbul elə. Sən bizlərə mərhəməti, mərhəmət, bol ruzi, göz aydınlığı, sevgi və sənin sevgini qazanmağın yollarını üzümüzü açıq eylə. Bizləri bu nemətlərindən məhrum olanlardan eyləmə, övladlarımıza da bütün xeyir qapılarını, mərhəmət qapılarını açıq eylə, bu gözəl vətənimizi qoru. Amin. Səndən itaət və ibadət altında keçirilən həyat tərzi, düzgün ölüm istəyirik. Ya Səməd, bərəkət, rəhmət, fəzlət, ruzi qapısını üzümüzü açıq elə, səndən üz çevirməyən və sabit qalan real xoşbəxtlik diləyirik. Səndən kasıbçılıq gündə xoşbəxtlik diləyirik. Verdiyinin və vermədiyin şərindən sənə sığınırıq. Bizdə imana qarşı məhəbbət oyat və qəlblərimizi onunla zinətləndir. Bu mübarək günlərdə iftar süfrələri açan qardaşlarımızın ruzisini bol elə. Amin. Kasıblara, fağırlara, yetimlərə yardım eləyən qardaşlarımızın mal dövlətini bərəkətli ilə, ailələrini xeyirli bərəkətli ilə. Amin. Ya Şafi, xəstə olanlara acil, tez şəfalar ver, ağrılarını yüngülləşdir. Amin. Ya Musta'an, kömək istənilməyə layiq olan sənsən, əllərimizi qaldırıb, rəhmətini umub dualar edirik. Sən bizlərə Peyğəmbərin vasitəsə bildirdin ki, bəndlərin əllərini qaldırıb dualar edərsə, sən əllərini boş çevirməkdən həya edərsən, bax budur bizlər də, dinləyicilərimizə bərabər sənin çağrışına cavab verib, sənə inanaraq dualar edirik. İndi dualarımızı qəbul etməklə bizləri sevindir. Amin. Bizlərə dost ol, yar ol, köməkçi ol, ey Rəbbimiz. Səndən hidayət diləyirik, iffətli və zəngin olmağı diləyirik. Sən bizləri bağışla, bizlərə rəhm eylə,
Bizi doğru yola yönelt. Bize can sağlığı ve ruzu bəxş elə. Bizi islah elə ve ucalt. Ey Rəbbimiz, valideynlərimizi qoru. Sağ olanların ömrünü uzun elə, ömürlərini bərəkətli elə, dünyasını dəyişənlərin isə bu gözəl gecədə, bərəkətli Ramazan günlərində qəbirlərini nurla doldur. Cənnətinə qovuşdur onları. Valideynlərimizə qarşı qüsurumuz varsa, bizləri əff elə. Tövbə etmək üçün bizlərə möhlət ver. Səndən diləklərin, duaların, müvəffəqiyyətlərin, əməllərin, savabların, həyatın, ölümün ən xeyirlisini diləyirik. Bizi möhkəm və sabit qədəm eylə, savablarımızı artır, imanımızı gerçəkləşdir, dərəcələrimizi yüksək, namazlarımızı qəbul eylə, günahlarımızı bağışla, səndən cənnətin ən yüksək zirvələrini istəyirik. Səndən xeyrin başlanğıcını, sonunu, hamısını, əvvəlini, zahirdə və batində olanını, cənnətin ən yüksək zirvələrini istəyirik. Səndən ad sanımızı ucaltmağını, işlərimizi səhmana salmağını, qəlblərimizi təmizləməyini, zinadan qorumağını, qəlblərimizi nurlandırmaqda cənnətin ən yüksək zirvələrini istəyirik. Tövbələrimizi qəbul elə, sən tövbələri qəbul edən və rəhmədənsən. Bizi bu nemətlərə şükr edən, bu nemətlərlə sənə təriflər oxuyan, onları qəbul edən kəslərdən eylə. Bizə olan nemətlərini artır, başa çatdır. Göylərin və yerlərin nuru sənsən. Sən bizim ölkəmizi fitnə fəsadlardan qoru, ölkəmizə bəxş etdiyin əmin-amanlığı, sabitliyi, müstəqilliyimizi daimə elə. Ey Rəbbimiz, sən bizim dövlətçiliyimizi qoru. O, üç rəngli bayrağımız həmişə ucalarda olsun, yüksəklərdə olsun, fəxrimiz olsun. Ey uca Rəbbimiz, amin, amin, amin.